أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وإذ قال ربك للملائكة إني جاعل في الأرض خليفة قالوا اتجعل فيها من يفسد فيها ويسفك الدماء ونحن نسبح بحمدك ونقدس لك قال اني اعلم ما لا تعلمون وعلم ادم الاسماء كلها ثم عرضهم على الملائكه فقال انبئوني باسماء هؤلاء ان كنتم صادقين قالوا سبحانك لا علم لنا الا ما علمتنا إنك أنت العليم الحكيم. قال يا آدم أنبئهم بأسمائهم فلما أنبأهم بأسمائهم قال ألم أقل لكم إني أعلم غيب السماوات والأرض. واعلم ما تبدون وما كنتم تكتمون واذ قلنا للملائكه اسجدوا لادم فسجدوا الا ابليس ابى واستكبر وكان من الكافرين وقلنا يا ادم اسكن انت وزوجك الجنه وكلا منها رغدا حيث شئتما ولا تقربا هذه الشجره فتكونا من الظالمين فازلهما الشيطان عنها فاخرجهما مما كانا فيه وَقُلْنَا اهْبِطُوا بَعْضُكُمْ لِبَعْضٍ عَدُوٌّ وَلَكُمْ فِي الْأَرْضِ مُسْتَقَرٌّ وَمَتَاعٌ إِلَى حِينٍ فَتَلَقَّى آدَمُ مِن رَّبِّهِ كَلِمَاتٍ فَتَابَ عَلَيْهِ إِنَّهُ هُوَ التَّوَّابُ الرَّحِيمُ Sadaka Allahu l-Aliyyu l-Azim. Və yadına sal o zamanı ki, Rəbbim mələklərə dedi: Həqiqətən, mən yer üzündə bir canişin, Allahın oradakı nümayəndəsi ya da oranın nəsli kəsilmiş qədim sakinlərinin canişiyini qoyacağam. Dedilər: Orada fəsad törədəcək və qanlar tökəcək bir kəsi can işin qoyursan hal bu ki biz səni kamilliklərlə vəsf edərək zikr oxuyur və bütün eyb və noksanlardan pak bilirik allah buyurdu şübhəsiz mən sizin bilmədiyiniz bir şey bilirəm və bütün adları adəmə öyrətdi dünyanın bütün varlıqlarının nəsli kəsilənədək adlarını 20 dildə və ya bəşəriyətin gələcəkdə olacaq bütün dillərində və yaxud bütün ad sahiblərinin həqiqətlərini, xüsusiyyətlərini və nişanələrini ona öyrətdi. Sonra onları bu mənaları mələklərə göstərərək buyurdu: "Əgər doğruçusunuzsa, bunların adlarını və ya həqiqət vəsillərini mənə xəbər verin." Dedilər: Sən bütün ev və nöksanlardan paxtsan. Bizim sənin bizə öyrətdiklərindən başqa bir ilmimiz yoxdur. Doğurdan da bilən də sənsənsən, -sən, hikmət sahibi də. Allah buyurdu: "Ey Adəm, onların adlarını ya onların həqiqətlərini və sirlərini mələklərə xəbər ver." Elə ki, Adəm onların adlarını ya həqiqətlərini mələklərə xəbər verdi. Allah buyurdu: Sizə demədimmi ki, həqiqətən mən göylərin və yerin gizliliklərini bilirəm və sizin həm aşkar etdiyinizdən, həm də gizlətdiyinizdən xəbərdaram. Və yadına sal o zamanı ki, mələklərə: "Adəmə səcdə və tərzim edin" buyurduq. İblisdən başqa onların hamısı səcdə etdi. O isə boyun qasırtdı və təkəbbür göstərdi. O öz köfrünü gizli saxlayan kafirlərdən idi. Və dedik: "Ey adam, sən və öz övcən bu bağda məskunlaşın. Onun meyvə və nemətlərindən istədiyiniz yerindən bolluca yeyin. Və bu ağaca, buğda, üzüm, ya əncir ağacına yaxınlaşmayın ki, zalimlərdən olarsınız." Bəla ilə şeytan o ikisini həmin ağac vasitəsilə azdırdı və onları olduqları yerdən kəramət zirvəsindən və nemətlər məkanından çıxartdı. Biz dedik: Şeytanla birlikdə bu məkan və məqamdan həmişəlik bir-birinizə düşmən olaraq yerə enin. Yerdə sizin üçün müəyyən bir zamana dək sığınacaq və yaşayış vasitələri olacaqdır. Onun zamanı hər bir bəşər övladı üçün ömrünün müddəti, bütün bəşər nəsli üçün isə dünyanın sonuna qədərdir. Yer üzündə bir müddət qaldıqdan sonra Adəm öz Rəbb-i tərəfindən bəzi kəlmələr aldı. Ona tövbə təlqin olundu və ya öyrədilən adlarla ona tövbə ilham olundu və o tövbə etdi. Allah da ona nəzər edərək tövbəsini qəbul etdi. O, tövbə qəbul edən və məhribandır.